görünüb şirədə, yoxsa Rotterdamda? Yəni, küslərən, aşqara, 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 orada nəmlədi görünüb? Aşqara, aşqara, aşqara. Yo, Amsterdamda peçka piraşkiləri pişirin, peçdə pişirilən yekə kartoşka piraşkisi, kartof piraşkiləri pişirin, peçdə yekə. Nə qədər vaxt sərf eləmişəm? Sonra gecə evimizə yığışmırıq, axı, bir qaldığımız Amsterdamdakı ev məzara yığışmırıq. Qəbri yoxdurlam, adam əlimə baxır, xanım da əlimdə gəlir, deyişdirsən. Qurulmuşam, gəlir. Elə bildilər ki, birincə hava zadatıram da, nəsə də fikirləşdə, aktris olar. Xəbir əlimdə gəlir, şirhonu belə təəccüb. Şey, qutabla, ət qutabı ilə göy qutabı, köylün də pişirmişik. Türk mağazasından aldıq da, köylün də, deməli, qutab pişiriblər. Qutab pişiriblər. Göy qutabı. Göy qutabı. Qarın da pişirəcəkdir, qutabı yiyəcəkdir. Elmar bizi qonaq çağırmışdı, deməli, bir 3-4 cür yemək pişirmişdi, hamısı güvərtiyinə. Soruş niyə? Çünki güvərtini mən çox ağlamışdım. Elmar dedi ki, üşə bilmirəm nə edəyim bu güvərtiləri. Elmar dedi, mən dedim, nə yaxşı bir tahmin eləmişəm. Çox qaldı güvərtim. Mən dedim ki, qalsın, səhər kükü vıraram. Elmar dedi, nə yaxşı yumurta ilə səhər eləyənim. Səhər gəldim, gördüm ki, hər şeyin içinə güvərti vırıb. Hər şeyin, misal üçün də məhkilədiyi və s. Hələ gördüyün hər şeyin üstündə güvərti var idi ki, düşbərənəm Rotterdamda pişirdim, xingəllə düşbərən Rotterdamda pişirdim və peçka şeyi bişirdi, buddar, sonra kartoşka ilə zaman. Hazırda harbisi belə bir belli ki, harbisi nə bilək, İspanyada gedir, İtalyada gedir. Yəni, bir sənəcə yığışıblar, danışırlar ki, Rotterdamda nə baş verir. Biz Rotterdamda, Amsterdamda göy kutabından danışırıq. Üç dəfə Elmarın filmində sən çəkilmisən, üç dəfə sən çəkilmisən, üç dəfə sən çəkilmisən. Bir də var İdrislə lapa vaxtı, dənizdə qaçırdı. Uşaq olanda biz bunu hələ tanım. İdrislə yoxsa? Yox, İdrislə yoxsa. Tabuçun yeniləncəyi, torun, bir də ki, mövsümün sonu. Bu mövsümün yox, ümumiyyətlə filmdən gedir söhbət. Amma üçümüz iki dənə kinoda çəkilmişik. Siz torunda da varsınız. Torunda da vardıq, görüşdüyük bir də şeydə. Torun davamı kimi gedir. Davamı yox. Remake deyək, spin-off deyək ayıraq. Yox, heç nə. Məsələ deyim, torunda Zülfiyyə ilə mənim damda bir dənə söhbətimiz var. Orada keçmiş sevgilisi. Toruna baxmışam. Orada bir kəlmə söz deyirəm ki, mənim arvadım dənizdə ölüb. O bir kəlmədən, necə deyərlər, qaynaqlanaraq bu boyda senari yazılıb. Həqiqətən burada... Dənizdə ölən arvada. Yəni, bir dənə orada... Dənizdən bağlıdır, amma ölmürüm. Bir filmdən var. Keçid. Halbuki də bir qəhrəmanı ayranda spin-off edirlər, spin-off dövcü üçün üç qəhrəmanı üçün də keçib oraq. Necə də Elmarla işləmək? Elmardan danışın da biraz, yəni sizi üçümüzü Elmar birləşdirir. Bəyəqdən, xəngəldən, şəkər buradan da... Buyurun! Danışın. Sərdən olsun, sən danışın, yəni başlayın. Hə. Durdan mən danışırdım. Çünki mən Elmarla sən... Mən Elmarı 2011-dən biz sənə bunu 2011-dən da mən Elmarı tanıyıram. Təbii ki, mənə ilk vaxtlar 2011-də tanıyanda asan deyil. Bir də mən bir şey deyim, Elmarda bu şey var. Hər dəfə gələndə çox təbiidir, ya, mən də dəyişirəm. Elmar hər dəfə gələndə başqa beyinlə gəlir. Ebi ki, məsəl üçün, 2011-də tanıdığım Elmarla 2016-da tanıdığım Elmar arasında mənə düşüncə tərzində fərq olur. Hətta Avropada yaşamağına baxmayaraq, başqa beyinlə gəlir. Tamam başqa cür artıq düşünür və başqa cür çəkir. Aktoru başqa cür işlədir. Mən də ən azından öz üstümdə o təcrübəni gördüm. Yaxud da mən onda yeni şeylər bilməm, kəşf eləyirəm nədir. Məsələn, 2011-dən tanıyıram mən. Bu üçlüyü... 2011-də o yox idi. Deyən, bir dəqiqə. 2011-də. O da dəyişir, 2011-də tabutçuda, sən də dəyişirsən. 2014-də torun. O da dəyişir, sən də dəyişirsən. 2018, Elmar da dəyişir. Məsələn, mənim 2011-də başlayanda, mən o belə deyim də, düzü mən beynə başqa... Sən 2011-də başqa Zülfiyyə edin. Hə, bəs onu deyirəm. Onu işləyirik, qutardıq. Artıq film getdi, nə bilim, o tələb Oscarına, mükafatlarda gəzdi filan-filan. Bir də gəlir 2013-də. Gəlir, sən yola saldığın adamı gözləyirsən axı, düşüncə tərzi olaraq, iş olaraq. O artıq orada çox təkminləşir. Gəlir, başqa cür səndən istəyir. Başqa cür istəyir, təzən sən deyir bunu belə, bunu elə, yox bu deyir, bu deyir, bu deyir işləyirsən. Mən hərdə əsəbləşirəm, lazım deyir, mən niyə bununla razılaşmışım, içimdə də hərdə keçirmişəm ona falan. Mən qayıtdı ki, mənətdə ki, qiyimim belə olmalıdır, elə bil, əhlimdə qiyim yoxdur, söhüş söhməlisən, söhüşün biri bir qəpi, mən söhüş söhə bilmirəm, necə bilmirəm, eləyəm. Söhüş söhəyəm, amma kamera yananda söhüş söhməyən adam utanır, istəsəməz utanır, amma iş arasındadır ki, hansı ki deyindiyim məsələlər var, hamısını eləmişəm. Yəni, hamısını elətdirib sənə. Hə, də mən eləmişəm, o elətdir, bilmirəm, elə elədir ki, sağ olsun, mən ona tabi oldum. Onun şeyi var, bir də gördüm.
Yox, eləmərəm. Yox, mən bir dəfə düyüt eləmişəm. Düyüt eləyənlər çoxdur. Bir də gördüm ki, mən istəmədən və yaxud da istəyərək, amma istəmədən də eləməmişəm. Çox qəribədir. Elə vaxt bir doğrudan mən artıq inanmağa başlayıram ki, rejissor bir yandan psixoloq olmalıdır. Yəni insan bu elə elədir ki, mən bir də gördüm ki, artıq mən onu mən filmə baxanda sağ olsun gördüm hansı şey eləmərəm dediyim hər şeyi eləmişəm, amma könül rahatdır. Gözlüyüm film sənəcə adamdır. Küçədə danışırıq, harca bir 2-3 ilin söhbətidir. Qayıdıb deyir ki, Elmar mənə dedi ki, yəni bu adam üzdə də, yaxında da mənə deyə bilmir. Deyirəm, öyrətdir deyə mənə dedi. Hə, xəlbət deyirəm ki, küçədə işlərlər. Falan şey dedi, elə mən deyini, falan şey necə eləyim, şeydir, kameram falan danışıram. Bir də gəlmişəm, elə bir həmin dövrüdür də. Elə çəkildiyimiz dövrüydü, təxminən həm müzakirə eləyirdi, danışırdı. Bir də gəldim. Ağzından düz-düz çıxırdı, amma ki, oynaya-oynaya da sonra çəkilişə gəldim. Hə, bir də mən gəldim, sağ olsun, montaj, film zadı indi orada nümayişdə. Eləmişəm, bilirəm eləmişəm. Həm baxıram ki, fikirləşim yaxşı gəlmişəm Zülfiyə. Başa düşdü. Yaxşı gəlmişsən. Eləməsəydin Rotterdamda heç kim düşbərə bişirməyəcəydi. Hə. Sən elə düşbərə harda bişirəcəydin? Yox, düşbərə heç Azərbaycanda düşbərə bişirmirəm. Anamın gözündən İraq, yəni ki, anam bunu görsə ki, mən Instagramda yoxdur yaxşı ki, mən görsə ki. Bunu görəcək, narahat olma. İzlətməyəcəm ki. İzlətməyəcəm. İzlətməyəcəm. Bilsə ki, mən orada xəmir yoğurub, yuxa açıb nəmnə bişirmişəm, arvad istəmir. Sən danış. Nə danışdı? Üç film yox, indi bu öz dəyişikliklərini danışdı. Yo, Elman Adodan 2011-dən bu yana üçüncü filmdə işləyirik. Hələ Tabutçu, Xəstə Uşaq oynayırdı. Tabutçu, Torun. Torun, bir də bu mövsümün sonu. Tabutçu da ilk dəfə idi, amma yenə də belə də ortaq dil tapa bildik, şey deyə bildik, rahat. Yox, sən ümumiyyətlə ortaq dil tapan adamların şahısan, yəni... Hə, mən yəni biraz, mən fəlsəfəm var axı. Su. Nə fəlsəfə diyor? Su. Deyirlər ki, aktyor plastin olmalıdır, gil olmalıdır, nərlən olmalıdır. Mən deyirəm, aktyor su olmalıdır. Niyə axıb getsin? Niyə axıb getməyib gilir? Niyə, yəni suyun hər şeyin formasını ala bilir. Hər şeyin formasını, suyun formasını ala bilir. İstədiyin qaba tök, onun formasını alır. Və plus, su həm çox arxetipikdir, həm belə də mənası şeydir. Həm də çox güclü. Təbiətdə olan ən güclü bir şeydir su. Yəni, qayanı belə deşib dağıda bilir. Yəni, aktyorun təbiəti olmalıdır, su. Amma mən gec-gücül olanan adamam da, o da var. Mən yox, mən rahat. Mən gec-gücül olanam. Çünki mən ola bilər, mən at eləyəm, ondan da iradə gəlir. Yox, mən bilirəm də, yəni, sən hər kəsdən, yəni... Amma ilk dəfədir ki, məsələn, bunu da deyim, biz həmişə Rasimlərin filmlərdə çəkiləndə barikadların üzbə-üzündə oluruq da, həmişə mən pis oluram, bu yaxşı. Amma indi yan bayra oturmuşam, nəsə yaxşıdır. Belə daha yaxşı. Və üçüncü gün adamın bir filmində, onu da Montrealda baxışları olmuşdu, orada da Rasimlə bir yerdə oynamışıq. Rasim hər kəsinə dil tapa bilir. Rasim bir sənəcə, yəni çox bir negativ hadisədir, yəni bir sənəcə hamı özündən çıxır. Rasim o qədər rahatdır ki, hələ bir kəni belə də olmalıdır. Ona görə cavan qalır, bu. Yox, sən qoca qalırsın. Əslində mən də emosionalam, amma mən Zülfiyyəni görəndən sonra mən şoka düşdüm ki, yox, Zülfiyyə məndən... Necə deyim, 5 qat, ondan artıq emosional. Bak, danış niyə? Yox, Zülfiyyə səndən 5 qat deyil, mən buna həmişə deyim. Daha Rasim çox emosionaldır, mən bilirəm. Həmişə sakit görünən adamların içində o qədər vulkanı. Sadəcə Rasim belədir ki, yox. İndi el arasında bəlkə də onu deyirlər. Məsələn, Rasim hisslərini, emosionallığını çox da büruzə verəməyən adam. Amma mən məsələn istəyirəm, bu küçədə filan cür eləmək, eləyirəm bunu. Bu niyə belə deyəmsən? Məsələn, Rasim deyir ki, bunu niyə belə eləmsən? Mən amma əgər Rasimi içi fikirləşirsən, bunu niyə belə eləmsən? O belə deyir, bunu niyə belə eləmsən? Amma mən deyirəm ki, bunu niyə belə eləmsən? Ürəyim istəyir belə demək, belə deyir. Bir-iki dənə situasiya, məsələn, bilirəm ki, Elmar istəyirdi ki, Zülfiyyə eləsin, eləmirdi. Sən onun sonuna şahidi olmuşsan, hamısın. Necə baş verirdi bu? Mətbəxti deyə bilərəm. Yox, bir sən, mən onu demək istəyirdim. Elmarın qəribə bir xasiyyəti var. Misal üçün, o nəyisə istəyirsə, yavaş-yavaş, xətrivə dəymədən... Mən tabutçudan yerləncəyində lümrüt soyunmalı idim. Soyunmuşsan da. Hə. Soyunmuşsan da. Soyunmaq necə olur? Birinci onu deyəndə belə qaldım. Deyirəm, Elmar, bəlkə... Heç olmasa əynimdə şey olsun. Tuman. Hə də, tuman olsun da heç olmasa. Deyir, niyə? Bu axı deyir, xəstə uşaqdır. Deyir, o necə ola bilər ki, çimir, amma əynində tuman saxlayır. Hə də, düz deyir də. Oy! Yandım. Yəni, elə qəribə səni inandırır. İnandırır və sən də deyirsən ki, hə də, düz deyir də. Amma onu şey eləmir, ha ki.
belə adama necə deyim, David məcbur eləmir. Çox qəlbə axıcıdır. Elə qəlbə belə rahat yollarla bir iki səhər gəlib ora çıxır da. Yəni sən özün səni götürüb əlimdən aparır ora, özün bir yerdə gəlib ora çatırsan. Aktyor adamsa ayıbdır, nədir ki, bundan ayıbdır. Xəstə uşaqdır, düzdür? Və bu lümlüt olmalıdır. Ay sən. Yo, bilirəm. İlmardan əvvəl mən bir dənə ev filmi çəkmişdim. Şamil müəllimdən ayıb idi. Yox, orada Berta var idi, nəmin kimlər kimlər. Nə olsun? Qızlar idi, baxma da. Sonra vecimi almadım, yani soyundum. Elmar onu deyəndən sonra ki, sən xəstə uşaqsan, soyundum. Ondan sonra o soyunan bu soyunan. Giyinmirsən. Giyinə bilmirsən. Ondan əvvəl ev filmində çəkilmişdim. Orada da bizdə bir dənə səhnə var idi, Asir Üstəmon filmində. Orada lütdörsən. Lütəm. Amma prosto, sadəcə yorğanın altında. Plan olaraq yorğanın altındasan. Ha, amma əməli başda yəni sevgi səhnəsi oynayırıq da, qızla nətəd deyil, sevişir. Deyirəm də baxmışam. Ha, ev filmində. O filmi ilk dəfə Azərbaycanda baş rol olaraq, ha. Ona qədər mənə demək olar ki, filmə çəkmirdi. O filmdən sonra başladılar mənə filmə çəkməyə. Deməli, ilk dəfə o filmi... Bu da haqqı yox da, bu görüm ki, soyunmaqla filmə çəkilə bilir. Tək qadınla... Deməli, ilk dəfə o filmi göstərəndən sonra premieradan çıxdı Azərbaycanda. İlk dəfə o filmi göstərəndən premieradan çıxdı. Bir dənə qadın jurnalist yaxınlaşdı mənə. Qadın dedi ki, cavan qız idi. Utanmırsan, belə qaldım, niyə? Dedi, sən nə bilim, belə ona səhnədə çəkilmişsiniz Azərbaycan, sabah sənin övlətlər. Yenə başladılar, hə? O 2000 neçənci il idi? 10, 11, yox, yəni, 11 yox. Yəni, elə çox da elə bir 7, şey dəyişməyib. 7-8 satma belə olardı, 2007-2008. Yox, yox, dəyişib. Yox, yox, dəyişib. Kişilərin soyunmağına indi normal baxırlardı, hə? Çox şey dəyişib, yox, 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 indi çox şey dəyişib. Doğrudan çox şey dəyişib. İndi, misal üçün... Yəni, çox, yəni, çox yox. Yox, yox, dəyişib. Necə deyərlər, nəzərə çarpacaq dərəcədə dəyişib. Sən lab qan dondurucu sözlərdən istifadə edirsən. Nəzərə çarpacaq, doğrudan dəyişib, çox şey dəyişib. İndi tədricən yavaş-yavaş da biz... ümumiyyətlə, qorxa-qorxa hər şeyi qəbul edir, yaxı, bir də... Olar, olar, hə? Yəni, yox, olar. Düzələcək. Qəbul etdirdim soyunmağı o, yəni. Soyunmağımı qəbul etdirdim, sonra bizim bu filmi də inşallah nə vaxtsa burada göstərəndə, yəni, mən deyirəm ki, bravo deyərək qışqıracaqlar. Bir dənə söz deyim, bayaqlar... Baxmayaraq ki, orada... Süz gəlməmişdən qabaq, biz mövsümlə söhbət edirdik. Mövsüm qayıtdı ki, indi özümü seriallarda yoxlamaq istəyirəm. Və sən təsəvvürlə edin ki, bu iki nəfər serialda oynayır. Görünəcə əli qatı varsa özünə, sən danışa bilmirsən. Mən Zülfiyyədən yıxamam. Sən danışa bilmirsən. Sən serialda bunların yanında oynamaq istəyirsən. Aaa, kadrda sakit görünməyinə baxma. O maşallah, bizdən də dilli ağızlıdır. Burada ha-ha... Mən etik olaraq sözü verib qabağa. Mən hətta söhbətlər getmir axı orada, belə danışır. Mən söz üç gölündə oynamsan, indi buyur. Yox, soyunmaq yerini mən o səhrədə yox, mən nə deyim? Yox, mən də soyunmurdum. End of season-də. Belə zorapa-zorapa, doğrudan mövsüm sizin gözünüzün qabağında böyüyüb. Mən 2011-dən tanıyıram və elə belə bir çıxmasın. Qardaşım olsa, uşağım olsa, bu qədər yəni. Yəni, hər mənim, mənim üçün hə. Bu, o filmin effektiv alınmasında bizim bir-birimizə elədiyimiz dəstəkdən çox böyük şeydir. Elmanın xəbəri olmurdu, biz arada səhnələri elə bir aramızı düzəldirdik də, o səhvləri. Deyir ki, məsələn, Zülfiyyə məndən razı, məndən təcrübəlidir, təbii ki. Deyir ki, məsələn, bu belə detallı, belə bir şey eləsən, daha effektiv olar. Ona eləyirdim, Elmar deyir ki, hə, elə bildi ki, mən məsələn, açıq deyirəm. Yo, öz aramızda o qədər anlaşılma doğru idi ki, film bəlkə də effektiv olmasa bizim bir komanda yox, ailə kimi işləməsində. İnsanların şəxsi həyatdakı enerjiləri mütləq filmlərə keçir, mən tam razıyam bundan. Ona görə biz... Bu adamın bir sənə xasiyyəti var. Bu adam ümumiyyətlə çəkiliş meydançasında olanda dispetçerdir. Aktorların arasında, yəni ümumiyyətlə hər özü üçün oynamağı sevir. Sən də, mən də düşünürəm ki, mövsümdə. Bu adam hamını oynatmağı sevir. Tam səmimi deyim, mən misal üçün tamaşada, ya filmdə, ya haradasa oynayanda, mən ümumi konteksti nəzərdə tuturam ki, misal üçün də, burada mənim ola bilər üç kəlmə sözüm var. Amma onun hə? Amma onun çox sözü. Yox, deyəm. O fikrim tuturum. Yəni, hər şey filmə və ya oynadığın tamaşaya xidmət edir. Situasiya. Situasiya, vəziyyətə uyğun. Yəni, mən özümü göstərmək üçün bundan yaxşı oynayayım, yox. Əgər mənim situasiya burada, bu səhnədə... Ümumiyyətlə, mən ilə adamı aktor saymıram ki, özümü göstərmək, mən səhnədə qalxım. O aktorluq deyil, o eqaist özünün... Yox, məndə eqaisti o barədə olur. Mənim vecmədir ki, mənim qarşımdakı hal-hazırda bu səhnəni necə oynadı. Amma bu adam yox, yox bu adam... Yox, mənim üçün vecmədir, bilirsən niyə? Mən o baxımdan tam səmimi etiraf edeyim. Rasim bilir, biz serialda da
hal-hazırda tərəfi var. Yox, ümumiyyətlə deyirəm, Rasim hiss eləyir. Mənim çünki niyə vecimədir? Başqa bir tərəf. Bizim Rasimlə heç vaxt səhnələrimizdə mən belə düşünürəm ki, elə problemimiz olmayıb qəti. Nə kinoda, nə serialda. Amma başqaları ilə olanda mənə enerjisi keçir deyə, enerjisi keçir deyə. Bu məni narahat eləyir. Mən istəyirəm o da yaxşı oynasın ki, mənə müsbət enerji ötürsün ki, mən də ona ötürə bilim. Bu mənə çox təsir eləyir. Sən yox, məsələn, X bir adam əli ilə səhnə paylaşıram. Əli atdı bir aktyor, məsələn. Əli ilə mən səhnə paylaşıram. O pis oynayırsa, mən onun pis oynamağına əsəbləşmirəm. Mənə keçdiyi az aktyor oyunundakı enerjiyə əsəbləşirəm. Mən istəyirəm, o heç olmasa, o bir şeydə olaq ki, nə deyirlər o? Eyni dalğada olaq ki, bir-birimizə nəsə ötürəndə mən hiss eləyim onu. Mən ona əsəbləşirəm. Mən ona sevinmirəm ki, aha, mən onsuz da ondan üstə çıxdım. Yox, məndə belə şey olmayıb. Bəlkə də hər hansı bir aktrisa tərəf müqabilinə qarşı, bəlkə də, tam səmimi deyim, haradasa, nə zamansa olub içimdə. Amma müəyyən yaş... Belə eləməzsən. Hə, o da, o da müəyyən yaşdan sonra ümumiyyətlə mən o hissi itirmişəm. Mən istəyirəm, o da yaxşı olsun ki, biz bir-birimizə o qədər yaxşı enerji ötürək ki, səhniyə baxanda kimsə hiss eləsin ki, səhnədə solo çıxış yoxdur. Aktor ansamblı var. İlk dəfə təklif necə gəlib sizə? Elmar sonuncu End of Season mövsümün sonu filmini təkliflərini. Bu dəfə balacadan başlayar. Elə ondan başlayalım. Mən onda... Qaldırmışdım işdə, evdə. Yox, onda mən Tiflisdə idim. Azərbaycandan getmişdim mən, Tiflisdə idim, orada işləyirdim. O sonra getdim Türkiyəyə, başım təzədən Tiflisə qayıtdım. Elmar yazdı Facebookda ki, salam, necəsən, haradasan, Bakıdasan, dedim, yox, Tiflisdə işləyirəm. Başım dedi ki, belə bir proyekt var. Və ilk film idi ki, mən də çəkilirdim ki, ssenari bəllidir, deyib, bir dənə ideya var, bilmirəm heç nə, ssenari yoxdur. Gələrsən Bakıya, mən dedim ki, baxdım, dedim, nədən bəhs edir, mən, yox, bilmirəm, deyir, gəl, baxa, danışarıq, var da bir dənə ideya, belə dedi. Fikirləşdim falan, dedi ki, gəl, narahat olma. Üstünə 3 gün keçdi, mən çamadamı yığdım, boşum, gəldim Bakıya, gəldi, qarşıladı, onda Zülfiyyə Zadoşu gəlmişlər, evdə idilər, Nərmanov da ev tutmuşdular. Boşum, məşqləri başlamışdı. Yox, yox, heç kimi işləyir, prost görüşmüşdü elə bəlkə, belə, salam, sağ ol, belə. Boşum, görüşdük, mənə dedi ki, hələ də görüşmüşük, oturmuşuq, kün haqqında danışmaq, hələ heç nə demədi, yenə də deməyib. Mən həmin gün orada qaldım onlarla. Filmin çəkilişləri başladı haradasa 1-2 həftə zat sonra. Və oktyabr ayda dəniz çəkilişləri zata salınmışdı ora. Oktyabr, noyabra gedən ucu vaxtlardır. Dənizdə çimmək səhnəsi zat, ucu baş tutdum ki, nəsə başqa temadır burada. Başım, sonra üstündən bir həftə keçdi, Kəmalə gəldi New Yorkda, orada oxuyurdu. Burada toya görə gəlmişdi, mənim sevgilim rolunda oynayan qız. Və dedi ki, büdcəsi yoxdur bu filmin, razısınız, ucu gəlmişik də. Yəni, amma Elmarın filmini həmişə niyə çəkilirəm? Mən büdcəsi oldu, olmadı, fərqi yoxdur mənim. Çünki bilirəm ki, bu işin sonu var. Yəni, baxmayaraq ki, rolumu bilirəm, bilmirəm, nə rol olacaq orada. Mən amma bəlkə də yeganə, yox, özüm yeganə deyə bilərəm, bəlkə də xüsusi özümə rol olaraq bilirəm ki, istənilən rollarda mən oynaya bilərəm, istənilən rollarda. Açıq səhnələr olsun, başqa bir nə bilim, nə olsun. O ilk mənə bu kompleksi Elmar çıxartdı məndən. Əvvəl mən çox qorxdum. Ay da bu nədir? Tumanla mən səhnəyə çıxacağam. Ay bu nədir? Söyüş deyəcəm də, amma bu kinoda nə qədər söyüşlər söymüşəm. Atama qarşı, nə bilim, sonra da Raisimə qarşı nə qədər söyüşlər. Sonra at geyimli olan səhnələrim var falan. Heç kompleksiz. Onu o çıxardım məndə. Və hə. Və kinoda olan, kinonu sevdirən mənə Elmar olub, açıq deyirəm. Başqa filmlərə çəkilmişik, onlar amca bu belə tak, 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 belə-belə gedirlər. Amma Elmarda axın var. Bu roldan görür ki, bu rolun nastrenası məndə yoxdursa, onu çəkmir. İndi bir dənə şey deyim, nə deyirəm, o senari yoxdur məsələsində görə deyirəm. Mövsümə ola bilər, ümumiyyətlə heç nə verməyib. Anladım. Amma tamam, sənə vermişdi, mənə də vermişdi. Opa. Senari var idi, sadəcə bilirsiniz necə senari idi. Tabii ki, əvvəldən axıracan bilirdik də söhbətlərə. Amma arasında işləməyə yer qoyulan yerlər var. Prosta bəzi şeylərdə, misal üçün, dialoqları işləmək, boş yerlərə qoymuşlar ki, yəni burada dialoqu işləmək lazımdır, burdan əmrən belə. Yəni bu var idi, amma ona yəqin ki, verilməyib. Ehtiyacı olan səhnələr var idi. Bu daha mənim xoşuma gəldi, əksinə. Səbəb, səncə məsələn, sən ssenarini oxuyanda sən bilirdin ki, oğlu mövsüm oynayır və mövsümün hansı nöqtədən, hansı nöqtəyə gələcək yolu var, sən bunu bilirdin. Aha, bilirdim.
Sən də bir elə. Bir balaca ssenarinin sonlarına yaxın biraz belə tam dəqiq deyildi. Məsələn biz gedirdik, məsələn çəkiliş bitib, səhərə yaxın getmişik. O gedib yatmırdı. Bir də görürdüm ki, bilirdim ki, gedib çəkilən materiala baxıb, nəsə fikirləşib burada, nə çatmır, bağlar, səhnələrin arasında bağlar məsələn qırılıbsa fikirləşir. Bir də görürdü səhər gəlir ki, bu səhnəni artırmaq istəyirəm. Va belə bir səhnə düşünürəm. Nə düşünürsüz? Düzəldən yerlənəcəyi konkret realizat kimi idi. Ssenari, yəni ki, o belə olacaq, belə 3-də qədər 3-6, 6-dan çıxılmış 2-4 dənə dəqiq riyazi distro idi, tavsiyadan yerlənəcək. Amma end of season-da o dəqiqlik biraz yox idi. Torunda da o dəqiqlik yox idi. Amma nəticə olaraq, mən hətta açığı deyim, mən düşündüyümü deyən adamam bilirlər, mən fikir çəkiləndə fikirləşmə, ay da bu necə olacaq, belə, bu nə deyək, bəzi şeylər artırılır yerində. Torunda, damda, Zülfiyyənin də monologu, mənim də monologu. Yarım saatin içində artırılır. Özümüz eləmişik. Yəni, Zülfiyyə özü danışıb, monolog danışıb, mən özüm danışmışam. Həyat hekayəndindən başıma gələnləri danışmışam. O qədər təbii, biz necə burada danışırıq, qırıq-qırıq cümlələrlə, emosionallıq və s. orada da elə. Və mən çəkiləndə fikirləşirdim, nə çıxacaq, ay da, nə çıxa bilər, nə çıxa bilər, mən nəticəyə baxdım, mən başa düşdüm, elə ən qəşəng çıxan şey oldu. Mən torunda baxmışam, torunda danışdığı monolog. 100% düzdür, olan şeylər dəmsən. Olan şeydir, bəni, orada mənim anamın məni necə itirməsi, mənim ayaqqablarımla, mən hətta şəhərin, deyə bilərəm, Sumqayıtın unvermağında itirmişdi, anam ayaqqablarla əyilib, aşağıdan piştaxtaların altından mənim ayaqlarımın, ayaqqablarımdan, hətta orada da ayaqqabı eləmişdim, ayaqqabı düzəltmişəm, o da belə, belə deyim, orada hərif səhvim belə qalmışdı. Ayaqqablarımdan necə getdiyimi görüb, helə-helə tutub məni arxadan, yəni ki, bu mənim həyat hadisəmdir. Filmlə haqqındadır. Mövsümün sonu. Mövsümün sonu ailə. Bir ailədir, ata, ana, oğul. Demək olar ki, üçü də bir-birindən belə kobud deyim, bezib, demək olar ki. Amma heç kim risk eləmir getməyə hələ ki. Ata işləmir, eləmir. Köhnə nə vaxtsa aktor olub. Orada laxı. Amma demək istəyirəm, Elmar mənə uzun tanıyır həyat tərzimi. Hal-hazırda nə düşündüyümü bilir, gələcək üçün nə planlarımı bilir və keçmişimi bilir. Ona görə o çalışır ki, mənim filmlərə çəkiləndə o detalları atsın ora, kimdi, belə bir şeylər atsın. Və bu filmdə də onlar var, hiss olunur. Yığır-yığışdırsan, A kateqoriyalı 5-6 festival var. Və A kateqoriyalı festivalda FIPRES-in mükafatı, FIPRES-i də yəqin ki, məlumatı olana bilir də, bu Dünya Kino Kritiklərinin birliyidir. Yəni onların bütün A kateqoriyalı festivallarda özlərinin mükafatları olur hər festivalda. Mən deyim ki, bu FIPRES-in mükafatını, yəni Tarkovskidan tutmuş, Ceylan, Woody Allen, nə bilim sonra bütün Bretan, Heineke, zat, bütün rejissorlar yəni bu mükafatı alıblar. Keçiblər. Yəni sayılan rejissorlar. Yəni bu elə belə mükafat deyil. Amma mən sizə bir şey deyim də, elə bir tam səmimi deyirəm, elə bəzən insanlar dərk eləmirlər ki, amma biz nə almışıq. Ona görə baxırsan xəbərlərə heç bir məlumat yoxdur. Ümumiyyətlə bu haqda çox az adam işıqlandırdı. Bəlkə hər şeyin yaxşı tərəfini desək də bir tərəfini də mütləq deməliyəm. Bir dəqiqə, stop verək. Bu nəyə görə deyirəm? Çünki hal-hazırda 4 nəfər o festivalda qaliblərində var. İstara, sən indi gəl bu tərəfə. Gəl. Filmin quruluşçu rəssamı gəl. Yəni, A kateqoriyalı Rotterdam festivalından əliboş qayıtmayan plus bizim yarışdığımız bölmə Bright Future bölməsi idi. Orada hansısa bir 19-20 film var idi. Özə film deyirəm, ay yaxşı. 19-20 filmdən cəmi 2 yoxsa 3 film mükafat aldı. Biri bizim film, biri əsas mükafat. Nədə olar? Tiger. Bilirdiniz ki, uzağa gedəcəksiniz bu qədər. Amma düzünü deyirik. Ki, mən düşünürəm ki, Elmarı ən çox sevindirən hal nə idi ki, bizi hamı ora topladı və sırf bu 3 insanı o səhnəyə çıxartdı, mən görürdüm də onun emosiyalarını. Özüm çıxın, qurur yox idi. Mənim işləyənlər hamısı çıxsın. Hə, yəni elə bil ki, onun məqsədi... Filmin adı çəkiləndə özü tək orada solo olmurdu heç vaxt. Hamının çağırırdı, A-dan Z-yə. Kaş ki, məsəl üçün, hamının imkanı olub ki, yəni ki, nə mənada şərait olsaydı, hamını, əgər 50 adamıqsa, 50-mizi də çıxardacaqdı. A-dan Z-yə iş. Amma mən bilirdim öz adıma deyim ki, biz artıq neçənci iş idi, mən bilirdim ki, adam işə başlayıbsa, necə çəkməyindən asılı olmayaraq yaxşı iş çıxacaq, ondan oynadı mütləq o qədər zəhmət keç, yəni bu mən tərif üçün demirəm, mən məsəl üçün yola getmədiyim tərəflərdə deyirəm, müsbət tərəflərdə deyirəm də, mütləq o elə işi həm əməyi o qədər çox olur ki, həm də istəyir o qədər istəyi var, o bilir ki, nəsə eləyir və qəşəng bir şey çıxır. Mən Elmarı adımı media prizdə gördüm, yayda. Qayıtdım, Elmar montaj necə gedir? Elmar belə
Bir, o, mən artıq onun sözünə alışmışam. Tabutçunun yeləncəyində. Film necə idi? Belə də. Bir də gördü, film getdi tələb Oscarlarına. Torunda film necə də apar zibil kutusuna at. Mənasız bir şey alınıb. Hazırlaşın, vizaları hazırlayın Fransaya gəlsən. Elmar, film necədir mövsümün sonunda? Çox mənasız bir şey, apar tulla. Belə də danışır da, məsəl üçün, gərəksiz bir şey. Vizaları hazırlayın, işləmlərə başlayın, biz gedirik Fransaya. Samaqda hazırlayın Fransaya, filan yerə gedirik desək, mən heç indi təəccüblənmərəm. Bəlkə ona görə mən də inanmırdım. Bu rezultatı. Çünki Elmardan başqa rejissorlar özünü o qədər tərifləyir və iş barədə o qədər danışır ki, iş çıxmadan öncə şəhər uca hazırlaşır ki, nəsə çıxacaqdır. Heç nə də çıxmadır. Amma Elmarda tam başqa cürə hər şey alındı. Və mən sizin dövrünüzə təbrik edirəm. Çox sağ ol. Çox sağ ol.